Bilalı və səyyarə zəng edib Daxili İşlər Nazirliyinə. Həqiqətən bu məlumatı verib ki, uşağı ata-ata dedi və ata uşağı pəncərədən atdı. Ötən ilin noyabrın 27-sində Bakının Nizami rayonunun Mirzə Abbasov küçəsi 13 ünvanında 8 yaşlı Fərəh Vahid qızı Nadirova yaşadığı binanın 13-cü mərtəbəsindən düşüb. Az yaşlı aldığı xəsarətlərdən hadisə yerində vəfat edib. Hadisənin üstündən bir ilə yaxın vaxt keçsə də, Fərəhin anası hələ də istintaqın gedişindən narazıdır. Kanalımıza müraciət edən ana Dilarə Bağıyeva, hadisə baş verən gün və ondan öncə həyat yoldaşı Vahid Nadirovun onu və qızı Fərəhi dəfələrlə döydüyünü, ölümlə hədələdiyini iddia edir. Onun iddiasına görə sərxoş ata az yaşlı qızını döyəndən sonra onu pəncərədən atıb. Bağıyeva deyir ki, 8 ay apardığı araşdırmalar, analizlər uşağın intiharı ilə bağlı heç bir əsas olmadığını göstərir. Şikayətçinin sözlərinə görə onun baş prokurorluğa müraciətindən sonra Nizami rayonu prokurorluğu tərəfindən verilən qərarlar ləğv olunur. Baş prokurorluq faktla bağlı yenidən cinayət işi açıb. Şikayətçi iddia edir ki, keçmiş həyat yoldaşı və ailəsi müxtəlif yollarla prokurorluğun işinə təsir edir. İkinci dəfə cinayət işi başlanıbdır. Yenidən 125-ci maddə ilə, yəni özünü öldürmə həddinə çatdırma və ya intihar maddəsi ilə cinayət işi başlanıbdır. Artıq bu cinayət işi başlananda mən öz iradımı bildirmişəm. Yəni öz etirazımı bildirmişəm ki, ikinci dəfə başlanan cinayət işi artıq 125-ci maddə ilə yox, 120-ci maddə ilə tövsif edilməlidir, başlanmalıdır. Çünki bizim əlimizdə çoxlu faktlar, əsaslar var ki, mənim uşağım, yəni Nadir və Fərəy atası tərəfindən pəncərədən atılıbdır. Lakin mənim verdiyim belə faktlara, əsaslara fikir verilməyibdir və hələ də iyul ayının 23-dən bu günə qədər 125-ci maddə ilə ikinci dəfə açılan cinayət işi davam etdirilir. İkinci cinayət işi dövründə çoxlu faktlar, sübutlar yenidən üzə çıxdı. Nə ki, sübut edir ki, həqiqətən bu cinayəti ata törədibdir, ata tərəfindən törədilmiş cinayətdir. Mənim övladımın əl izləri pəncərədə yoxdur, pəncərənin dəstəyində yoxdur, pəncərə altlığında yoxdur, pəncərə radiatorunda yoxdur. Bir insan, bir uşaq özünü atmaqdan ötürü pəncərədə, ən azı onun əl izləri pəncərədə olmalıydı, pəncərənin dəstəyində olmalıydı. Bağıyeva həyat yoldaşı ilə 10 il evli olduğunu və bu müddət ərzində 3 dəfə ayrılmaq istədiyini deyib. Lakin hər dəfə Nadirov spirtli içki içməyəcəyinə söz verdiyindən boşanmaları alınmayıb. Yalnız Fərəhin faciəli ölümündən sonra fevral ayında rəsmən boşana biliblər. Videonu bəyəndinizsə paylaşmağı və kanala abunə olmağı unutmayın.